yayınında yol əhvalatı ilə davam edirik. Bugünkü qonaqlarımız tanınmamış, daha doğrusu tanınmış ölkələrin, tanınmamış yerlərini kəşf eləməyi sevən Fatimə Məlikova və Rasim Məlikovdur. Xoş gəlmisiniz. Salamınız xeyir olsun. Salamlayırıq sizi və mənə maraqlıdır, bu cütlükdən hansı digərini səyahətə həmişə çəkir, aparır. Məncə siz çəkirsiniz. Mən, bəli. Belə də təxmin eləmişdim. Bir yerdə birinci getdiyiniz ölkə. İlk getdiyimiz ölkə bir yerdə yəqin ki Türkiyə. Türkiyə. Türkiyə ilə bir yerdir, həm də qardaş ölkədə Azərbaycana. Bir çoxlar Azərbaycandan gediblər, gəliblər. Bir şey ki, şəxsiyyət vəsiqəsindən gedib gəlmək mümkündür ora. Çox rahatdır. Mənə maraqlıdır sadəcə. Bax, bizə yazdığınız var ha. Tanımış ölkələrin tanınmamış yerlərini kəşf eləmişik, eləyirik. Türkiyədə belə bir yer var sizin üçün? Türkiyənin Bodrum, Bodrum, Kəmər falan, o tərəflərin hamısını gəzdik. Biz hər ay Bodrumda bir ay qalır, hər il bir ay qalırıq, bəli. Bu ildə, keçən ildə yeni yerlərini kəşf eləmişdik əhatəsində. Bu ildə məsələn yeni kəndlər kəşf elədik, dağ üstü, sonra dediyim kimi koylar kəşf elədik, belə yerlər, mağara, daha doğrusu Bodrumda. Yəni, bilinməyən bir mağara var. Biz getdik oranı, çox gözəl bir mağara idi. Oranı kəşf elədik. Gəlin belə eləyək. Bax, Antalya'dır, Bodrum'dur, Kəmər, digər yerlər. Bax, sizin kəşf elədiyiniz yerlərin bir qeyri-adiliyi barədə bizə danıq. Qeyri-adili deyəndə, yəni, fərqli nə var oralarda? Yəni, insanlar Türkiyəyə səyahət edərkən, Antalya'ya gedərkən, dediyiniz yerlərə, mağaralara mı deyim və digər yerlərə, koylara mı deyim, niyə getməlidirlər? Niyə ora maraqlıdır? Məsələn, mən sizə bir şey deyim də, hər kəs, çox insan sevir daha çox məşhur olan yerləri, orada sivilizasiya daha çox olur filan. Mən isə sevirəm, məsələn, Bodrumun mərkəzində tam başqa insanlar görürsünüz siz, tamamən başqa. Amma bir saat, yarım saat belə uzaqlaşıb dağlara doğru gedəndə, elə bil başqa bir yerə düşürsünüz. Orada insan köy insanları deyirlər də kəndi. Orada insanların yaşayışı tam fərqlidir. Məsələn, biz motosiklan gedə-gedə və yaxud da maşınla gedə-gedə baxırıq orada insanlara. Həm giyim tərzləri, yəni Bodrumun mərkəzindən oradakı insanlar tamamən fərqlənir. Yəni, insan baxır ki, eyni yerdir, amma insanlar tamamən fərqlidir də, yəni bir-birindən yaşayışları, danışıqları, hatta ləhcələri belə fərqlidir. Yəni, bunlar mənim üçün çox maraqlıdır. Yerliləri kəşf eləmək. Kəşf eləməyi bəli, çox sevirəm mən. Aha, maraqlıdır. Deməli, Türkiyədə Bodrum ətrafı daha çox gəzirsiniz. Biz Bodrumdan Antalya tərəfə getdik. Hamısını getmişik, Rusda indi biraz şey unutdum. Saqlı kənd. Saqlı kənd. Biraz zəhmət olsun mikrofonu daha yaxın. Saqlı kənd, gizli kənd. Bax, bunların adlarını istəyirdim elə mən sizdən. Ondan sonra, deməli, Kabutaş plajı çox maraqlı. Sonra, deməli, hansı tərəfə getdik? Kaşa kimi getdik. Kaş kimi getdik, bəli. Kabutaş plaj elə Kaşın yanında olan bir... Biz orada... Çox məşhur bu arada yerlərdən biri də ora, səhv etməyəmsə qarşı istəyirsiniz. Biz ora kimi maşından iki gün içində hamısına getdi, oraları gördük. Sonra o qədim... Çadırda qaldıq. Aha, Kaputaş plajına yaxın bir yerdə çadırda qaldıq. Çadırda yox, şey, maşında daha doğrusu yatdıq. Uca gecə idi, otel falan axtarmaq istəmirdi. Yatdıq Ölü Dənizdə maşında. Biz səhər durduq, gəldik bir dənə plaj tapdıq. Saat 7-dən sonra o plaj pulludur, Kaputaş plajı idi. Biz amma tez gəlmişdik deyə pulsuz idi də, insanların çoxu o vaxtı gəlir. Heç nə, orada duşumuzu qəbul elədik, duşlar falan var idi, duşumuzu qəbul elədik, orada yaxalandıq, giyindik, elədik, tezdən yola davam elədik, tezdən başladıq başqa-başqa yerlərə getməyə. Bu mənə maraqlıdır, Türkiyə tərəfə istəyirəm, yəni Türkiyəni elə bu suallarında yekunlaşdıraq. Türkiyə istiqamətində, çünki bizdə ən çox gedilən istiqamətlərdən biridir yayda. Nəyi mütləq etmək lazımdır və hara mütləq getmək lazımdır? Saqlı kənd, gizli kənd 100% getmək lazımdır, çünki çox gözəldir. Təbiət? Təbiəti çox gözəldir. Yəni, biz təbiəti daha çox sevirik də. Yəni, mən megapolis ölkələrdən çox, daha çox təbiəti gözəl olan ölkələr sevirəm. Yora mənim üçün çox qəşəng biriyik. Kaputaş plajına getmək, amma Ölü Dənizə, Kəlebəklər Vadisində mütləq getmək lazımdır. Kəlebəklər Vadisində yuxardan izləmək, yəni mən hətta o videonu İnstagrama qoyanda çox adam soruşur, bura İtaliya deyirəm, yox, bura Türkiyədir, İtaliya deyil. Sonra mama ilə getdik bu dəfə uşaqlarla, mama ilə getdik, gəmi turu elədik. Aha. Biz
Dalyan bölgesi. Bəs bir şey soruşum. İnsanlar çox olmur. Yəni çox sıxıcı gəlmir insanların çox olduğu. Çünki turistik yerlər axı daha çox tez tutulur. Biz ona görə yəni turistik yerlərin daha çox bilinməyən tərəflərini ona görə deyirəm, yəni çox sevirik. Biz bir gün getdiyi mərkəzi gəzdik, aha gördük, qəşəngdir, vəsə əla, hər şey yaxşıdır. Vəsə sabahsı gün neynirik, qoyduq xəritənin qabağımıza, bu günləri bura gedirik, sabah bura gedirik, belə-belə gedirik, daha gözəl yerlər kəşf edirik. Düzdür, orada restoranlar olmur, yəni o qədər rahatlıq olmur insan. Bəli, olmur, amma daha çox təbiət olur, daha çox, nə bilim, daha maraqlı yerlər olur filan. Aha, istəyirəm bir də bunu vurğulayaq. Türk mətbəxi düzdür, bizim mətbəxə haradasa aşağı yuxarı yaxın və yaxud da ki, bizdə artıq Türk mətbəxindən çox təyamlar var deyə hər şeyi demək olar dadına baxmışıq, amma bir də Bodruma məxsus, yəni o bölgəyə məxsus çökərtmə kebabı var, səhv eləmirəmsə. Mən yeməmişəm. Mən daha orada yolda midyələr satırdılar, sonra barsağın içində olan nə idi? Kokoreç satırlar, bəli. Yəni onların heç birinin dadına baxmamışam. Ha, yeməmişəm, amma yoldaşım dadına baxıb sevir. Yeməklə bağlı başqa bir yəni bəndə əhvalat var, Romada başımıza gəlmişdi. Elə keçək elə buradan Romaya. Aha, deməli, çox-çox acıydım, dəhşət. Bütün günü gəzmişik, axşama yaxın ucaq çox acımışam. Mənim yeməklə o qədər də aram yaxşı deyil. Yəni bizim mətbəxdən başqa heç bir mətbəxi yiyə bilmirəm də. Xüsusən də bu ilbizdi, bu şeyli yeməklər, dəniz məhsulları ümumiyyətlə yiyə bilmirəm. Nəsə, bizə qaldığımız otelin yiyəsi bir restoran məsləhət gördü ki, buranın yeməyi çox gözəldir, gedin ora. Mən də həyatımda o qədər acımamışdım. Çünki səhərdən yemirdiyi, gəzirdiyi də çox acımışdım. Fikirləşirəm, gedək, belə oturacam, belə yiyəcəm. Nəsə, getdik. Müdür bizi qarşıladı restoranın. Buyurun, xoş gəlmişsiniz. Bəs nə yemək istəyirsiniz? Biz dedik ki, siz nəyi məsləhət görürsünüz? Ən yaxşı yemək onu. Amma donuz əti olmasın da. Yəni, yoldaşım dedi ki, donuz əti olmasın içində. Hə, çünki yiyə bilmirəm. Nəsə, dedi, yaxşı, biz xüsusi yeməyimizi gətirəcəyik falan. Gözləyirəm, həvəslə yemək gələcək. Yemək gəldi, spagetti içində bu ilbizlər, nələr. İzmə tutmuşam, o da baxır, mən də o reaksiyanı vermək istəmirəm, insan üzülməsin də, yəni ki, həvəslə hazırlayıb. Mən də izmi tutmuşam aşağı, yoldaşım da baxır, rəisim də baxır ki, yeməli sən, mən də ağlayıram gözümdən yaş gedir ki, yiyə bilməyəcəm, nə olub sənə deyim, yeməli sən. Sonra o yedi, sonra şeyləri yavaşca dəyişdim ki, bizə baxır, ayıbdır da. Elə ki, nə aç çıxdım oradan ağlaya-ağlaya, deyir, baxdımdan sonra hər şey, gəzirsənsə hər şey yeməyi öyrənməlisən. Yəqin ki, İtaliyada ac qalan higiyenli insansız, çünki İtaliya o qədər yeməklər. Özdə ən yaxşı yeməklərini gətirdi, deyir, bu bizim restoranın ən xüsusi yeməkidir. Də mən ac qayıtdım, ağlayalım. Roma barədə bizə çox danışıblar, Roma barədə çox söhbət ediblər, çox popülər yerləri var. Bəs popülər olmayıb çox maraqlı istiqamətləri hansılardır? Popülər olmayan yeri var, amma mən sizə onu ad olaraq deyə bilməyəcəm. Biraz kənarda parkı var, çox gözəl park. Biz orada hətta velik maşınlar olur, üç təkərli maşınlar olur. Biz ondan götürdük, o parkı gəzdik, çox gözəl park. Nəyi gözəldir? Ağaçları gözəldir? Ağaçları çox gözəldir. Yəni, quruluşu falan. Sadəcə təbiət olaraq çox gözəl yerdir. Təbiəti, bəli, çox qəşəngdir. Çox böyük parkdir, 5 hektar olar park. Bəli, mən ona ad olaraq gəlib baxım sizə deyim. Amma Roma ətrafındadır. Bəli, Romanın elə yaxındır. Bir saatlik olar da belə bir şey. Kolizeydən bir saatlik yol idi. İtaliya bu dəfəki səfərlərinizdən biriydi, son səfərinizdir. Bəli, bu dəfə biz gəmi səfəri götürdük. Aa, kruiz turunda olduq. Kruiz turunda olduq. Bizim bu dəfəki gəmi dünyanın ən böyük gəmi. Simfoniya. Mən adam axtarırdım ki, Kruistuna. Royal Caribbean. Royal Caribbean dünyanın ən böyük simfoniya gəmisi ilə biz İtaliya, İspaniya, Fransa turu elədik. Deməli, 5 şəhər, 1 ada. Palma de Mallorca 5 dənə şəhər gəldik. Əla, mən adam axtarırdım ki, elə Kruistundan danışaq. Çünki demək olar ki, Kruistunda olan çox da qonaqlarımız içərisində olanlar olmayıb. Haradan başladınız? Tura, başlanğıc nöqtəsi hara oldu? Biz başladıq Romadan. Romadan başladıq, getdik Barcelonaya. Belə getdik, qoy yoldaşım desin. Deməli, Romadan getdik, deməli, Marsel. Marsel, aha. Marseldən. Oradan Barcelonaya getdik. Palma de Mallorca, Barcelona. Fransadan, Marsel. Neapol. Niyabula getdik, bəli. Şəhər kənarında xüsusi yerlərdə saxlayır və neçə gün çəkir? Portlarda saxlayır. Neçə gün çəkir? Saat.
Aha, saat. Saat, yəni saxlayanda 8 və yaxud 10 saat imkan verir ki, siz şəhərləri gəzə biləsiniz. Yəqin ki, bu səhər çatır sənə mənə. Aha, səhər çatır. Axşam atel kimi artıq. Bəli, gəzirik. Barcelona'da başımıza bir əhvalat gəldi, bir şey oldu. Deməli, biz öyrəşmişik ki, səhər çıxırıq, axşam 8-də, 9-da gəmi yola düşür, o vaxta gəlib çatdırırıq. Sən demə, Barcelona'da gəmi az qalır. Biz də getmişik Sagrada Family bilirsiniz. Onu elə bil, ən gözəl görünüşü bir otel var. Otelin adı Rosselli, belə bir oteldir. Yəni, ən gözəl görünüş oradan olur. Mən əvvəlcədən araşdırmışdım. Oteldir, otelin terrası birbaşa şeyə baxır. Bəli. Yəni, Sagrada Family'nin ən gözəl görünüşü oradan. Biz də getdik ora, bizə dedilər ki, yox, bura bir həftə qabacıdan buranı eləmək lazımdır. Cəmi 5 dənə stoldu da, terasda, balaca bir terasda. Biz də qız orada resepsiyonda dedi ki, ola bilsin, bəxtiniz gətirsin, saat 1-də açılacaq ki, onlayn-da buranı eləməyə çalışın. Biz də saat 1-i gözlədik, gördük, yox, mümkün deyil. Qayıtdıq, gəzdik Barcelona'nın, qayıtdıq qızın yanına, dedik ki, resepsiyona ki, bəlkə siz bacararsınız. Resepsiyon baxdı, bəxtimizdən bir dənə yer oldu da, dirba indi boşalıb da. Nəysə, sevindik, getdik, çıxdıq, mən də qırmızı platya giymişdim, videomda var, fikirləşirdi, orada qəşəng bir video çəkək. Bizə qırmızı içki lazım idi da, stəkanda. Orada da qırmızı içki, yəni o otelə gedənlər adətən qırmızı içki ilə videolar çəkirlər. Mən də dedim, onu götürək, amma spirtli olduğunu bilmirdik də. Nəysə, bizə gətirdilər, uzaq başı dedik, 2 bakal gətirəcəklər. Sən deyim, onlarda ümumiyyətlə spirtsiz içki yoxdur. Spirtli içki də qırmızı rəngdə gələn şeydə gəlir, grafinkada gəlir. Nəysə, biz də gəldik, süzdük, oturmuşuq, videolarımızı çəkdik, elədik filan. İndi yola davam eləməliyik, çıxmalıyıq. Yoldaşım dedi ki, dadı yaxşıdır bəlkə. Dedim, yox, mən sonra pis o. Gəldi, diri sipariş eləmişik, qəşəyini. Nəysə, bir şey... Tək başına içdim. Grafinkanı içdi, sağ olsun, mən də biraz içdim. Mənə ümumiyyətlə tez təsir göstərdi. İçdim, çıxmışıq yola, dedi, taksidən istifadə eləməyək, gəzə-gəzə gedək də Barcelona'dan Porta qədər, gəmiyə qədər. 3 kilometr yol getməliyik. Biz də çıxmışıq, mənim telefonumun zaryatqası ölüb, onda da Yesim də Avropa nömrəsidir, prosto bunu gəmidə verməmişdi. Gəmidə bizdən elə bir başımıza nəsə gəlsə, kimə zəng eləyək, Raysim anasının nömrəsini vermişdi, anasının. Nəysə, biz gedirik parkdan gəzə-gəzə, gülə-gülə, ha-ha-hi-hi, birdən maması zəng eləyib ki, bəs haradasız siz, necə haradayıq, Barcelona'dayıq? Ay, yox, sizi gözləyirlər, deyir, gəmini saxlayıblar sizə görə, sizi gözləyirlər, necə bizi gözləyirlər? Hə, gəmi 15 dəqiqə əvvəl çıxmalı idi, sizə görə siz çatmasaq, siz gəmi gedəcək də. Biz də məcbur taksiyə oturduq, taksi də Avropalıya heç oxşamırdı, elə sürürdü, dedik, tələsiri elə sürürdü, dedik, bunun reli buranın insanıdır. Nəsə, getdik, çatdıq, nəfəsə düşmüşük, axıran bizi görüb, ha-ha-ha, gülür, girmiş içəri qonaqlar, hamı bizi tanıyır ki, nə Azərbaycanda, o boyda gəmini gözlədim, hamı gülür. Nəsə, belə, orə məşhur olduq. 10 min nəfər. 10 min nəfər, orə məşhur olduq həmin gün gəmidəki, gəmi bizə görə nə qədər gecikdi. Büdcə ilə bağlı danışacaq. Büdcə ilə bağlı reklamlardan sonra danışarıq. Bu arada xəbərimiz olsun ki, proqramımızın baş sponsoru ABB-dir. Tam rəqəmsal, tam real. ABB-nin ilk tam funksional rəqəmsal kartı, tam DigiCard artıq sizinlə 10%-ə dək faydalı cashback. Kart qalığına 57% gəlir. 2 qat ədəvə geri al, nağdlaşdırma və köçürmə tam pulsuz. İndi tam DigiCard-ı ABB Mobile tətbiqi üzərindən pulsuz sifariş eləyin, anında aktivləşsin və qazanmağa başlayın. Sponsorumuz Hyundai Azərbaycan. Üstün performans və sahib olduğu spesifik təchizatı ilə Hyundai Santa Fe artıq 69.900 azından başlayan qiymətlərlə Hyundai satış mərkəzlərini ziyarət edərək istər dizel olsun, istər benzin və hətta hibrid komplektasiyalarda belə Hyundai Santa Fe modellərini yeni qiymətlərlə əldə edə bilərsiniz. Ətraflı məlumat www.hyundai.az, telefon 989. Kontakt 10 proqramın sponsorudur. Kontakt artıq Salyandadır. Yeni mağazanın açılışına özəl oktyabrın 9-una qədər nağdalışda 60%-ə qədər İndirimlər olacaq. Hissəli alışda ilkin ödənişsiz, 18 ayədək faizsiz, komissiyasız şərtlər sizi gözləyir. Mağazaya mütləq gedin, görün, indirimlərdən faydalanın. Salyan şəhəri Xəlil Rıza Ulu Türk küçəsi 54 seçki dairəsinin yaxınlığı. Yurdumuzun doğma marketi sponsorumuz Ara Supermarketlər şəbəkəsində satılan ət Bərdə, Beyləqan, Ağcabədi və İmişli rayonlarından gətirilir. Tam sağlam və heç bir qüsuru olmayan heyvanlar peşəkar qəssablar tərəfindən seçilirlər. Sağlamlıq kağızı ilə birlikdə xüsusi qeydiyyatdan keçmiş kəsim məntəqəsinə baytar nəzarətindən keçirilir və tam qeydiyyatdan keçirilir.
bugün giyinik şəraiti İslami qaydalara uyğun olaraq Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssislərinin iştirakı ilə kəsilir. Kəsilmiş ətlərdən nümunələr götürülür və laboratoriya şəraitində yoxlamadan keçirilir. Ət soyuducularda dinləndikdən sonra marketlərə göndərilir və qısa zamanda ünvanlara çatdırılaraq vitrinlərdə öz yerlərini alırlar. Siz harda, Araz orada. Yol əhvalatımız davam edir. Qonaqlarımız Fatimə Məlikova və Rasim Məlikovdur. Çox gözəl bir ailədir və onlar bizim qonağımızlar. Bu günlər getdikləri, səyahət elədikləri müxtəlif ölkələrdən danışırlar. Hardan davam edir? Hara ilə davam edək? Əslində mən istəyirdim ki, kruiz turunu yekunlaşdıraq. Nə mənada yekunlaşdıraq? Yəni, məsələn, fərqi nədir? Adi turdan fərqi nədir və niyə əgər bir insan istəyirsə kruiz turunu seçməlidir? Yəni, məsləhət görürsünüzmü? Getdiniz, ikisini də gördünüz. Bu formada da səyahət eləmişsiniz, digər formada da. Məsləhətidir? Çox məsləhətidir, bəli. Çünki kruiz turunda siz demək olar ki, eyni məbləği bir az artıq ödəyirsiniz. Yəni, bir həftə gedəcəyiniz, otelə verəcəyiniz pulu, bir həftə siz kruiz turunda qalanda bir neçə ölkə görürsünüz. Bir neçə şəhər görürsünüz, yəni mərkəzi hissələrini gəzməyə vaxtınız olur. Əyləncəsi çox-çox olur, yəni hər bir yerində gəminin əyləncə olur. Bir caz olur, nə bilim, diskoteka olur, klasik musiqi olur, cürbəcür əyləncələr olur, teatr olur, hansını istəyirsiniz seçə bilirsiniz. Bu cədvəllər sizdə olur, istədiyinlərinizi seçirsiniz. Bəli, proqramı var, yazırsınız, göstərir 17 mərtəbədir gəmi, hər mərtəbədə müxtəlif növ əyləncələr olur, bəli. Və yəni istədiyiniz qədər yemək olur, istədiyiniz qədər. İstəyirsiniz, deməli neçə restoran idi? 24 dənə restoran idi. 24 restoran idi gəmidə. Onlardan 7-si platnədir. Qalan 7-si pulludur. Yəni o da müəyyən qədər məbləğ ödəyirsiniz, sizin kartınıza əlavə olunur, onlara da girə bilirsiniz. Yəni, geri qalan çərç, yəni sadəcə fix məbləği ödəyirsən, xidmət üçün. Pulsuz. 19 dənə də bar and lunch var idi. Onları da elə bil demək olar ki, pulsuzdur. Yəni, siz günün bütün saatında istədiyiniz yerə girib yemək yiyə bilirsiniz. İstədiyiniz yemək, istədiyiniz mətbəxlərdən yeməklər olur. Gün ərzində 3 dəfə əsas yeməklər olur, səhər, gün, orta, axşam. Digər vaxtlarda isə pizzalar, şirniyyatlar, yəni cürbəcür yeməklər. Dondurma gəminin hər bir yerində istədiyiniz saatda götürə bilirsiniz. Qızlar dayanır orada knopka ilə tüngünə, yəni istədiyiniz saat götürə bilirsiniz. İçkilər hər bir şey, hər biri daxildir falan. Yəni çox maraqlı. Müxtəlif ölkələrdən insanlar görürsüz. Müxtəlif mədəniyyətlər görürsüz, rəqslər görürsüz. Nəmin, biz orada zəncilərin rəqslərinin adını gördüyü mənə çox maraqlı idi. Avropa, mən rəsim şeydə, Oxfordda oxuyub, orada o şəhərdə elə bil yaşayan bir ailə var idi. Soruşdular, harada oxumusunuz? O dedi, biz burada Oxfordda oxumuşam. Onlar sevindilər ki, biz orada anadan olmuşuq, o şəhərdə anadan olmuşuq, filan belə bir şey tanış oldular. Bir həftə boyunca demək olar ki, bizlə yaşlı cütlüyü idi. Bir həftə boyunca ancaq bizlə çeyildirdilər də. Çox mehriban idilər həqiqətən də. Yəni, çox-çox şeylər görürsünüz, kəşf edirsiniz, müxtəlif mətbəxlərdən yiyə bilirsiniz, müxtəlif ölkələr görürsünüz. Yəni, mən heç vaxt müəyyən qədər pulu bir həftə için ödüyüb eyni oteldə, eyni ərazidə qalmaram. Yəni, o mənə maraqlı deyil. Lütfə onu kirayə ev tutarıq, maşın tutarıq və başlayarıq gəzməyə. O pasiv istirahat istəyənlər üçündür məncə. Yəni, bütün il boyu işləyirlər. Biz onsuz da onlayn işləyirik. Yəni, biz bütün il boyu istirahat edirik. Yəni, demək olar ki, evdəyik. Ona görə pasiv istirahatı o qədər də sevmirəm. İşləsəm belə sevmirəm. Yəni, mənə görə bir həftə eyni oteldə qalmaq, eyni ərazi, eyni dənizə girmək və filan qədər pul ödəmək biraz sevmirəm. Amma bu o baxımdan uyğundur ki, sizə digər yerləri də görürsünüz. Otelə pul ödəmirsiniz, digər yerləri də görürsünüz və rahat şəkildə gəzə bilirsiniz. Gəmidə. Mən belə deyim, Türkiyədə oteldə, yəni all inclusive və ultra inclusive, yəni belə qala bilirsiniz. Amma bu Royal Caribbean gəmisində və yaxud da ümumiyyətlə bu belə bir şirkətlərdə eyni şeydir, sadəcə spitki içkilər daxil deyilir. Amma servis daha yüksək. Yəni servis 5 ulduz, yəni Amerikanın ölkəsinin bir servisi kimi görürsünüz. Yəni hər kəs sizə gülür, nə deyirsiniz, gülür. Səhv də olsan güləcəklər sizə. Deyək ki, bağışlayın ki, biz sizin qabağınızda dayanmışıq, amma səhv olmadı. Əllər belə, məsələn, servis çox-çox gözəl. Yəni, nə yeməyi sevmədin, nəyəsə və yaxud da nəsə dedin, 100 dəfə şey eləyəcəklər, gedəcəklər, gələcəklər. Yəni, mən elə servis həqiqətən heç şey görməmişəm. Yeməklərə çox daxil. Yəni, mən kruizdə 4-5 dəfə olmuşam. Yəni, orada yediyim yeməkləri
başka bir yani yerde yemiş. Yani en çok sevdiğim güzel. Yemek öyle o kruizler. Çok güzel. Yani yemekleri. Orada şef boğurlar öz kitapları da satırlar. Çünkü dünya meşhur şef boğurları getirirler oraya. Bu maraqlı. Deməli, biz kruizi qutardıqsa, mən çox istəyirəm ki, Yamayka ilə bağlı danışaq. Qorxuram ki, vaxtımız çatmaz və Yamayka söhbətini biz eləyə bilmərik. Mərkəz Amerika ölkəsidir, Yamayka. Yamayka... Mən düz tapdım da. Yəni... Ayrı... Ayrı, ayrı ölkə. Yəni, Amerika qitəsində yerləşir, onu demək istəyirəm. Karibiyan dənizdə yerləşir. Nə vaxt olmuş? Neçənci ildə səyahət edəmsiz? 2015-də. 2015-ci yıl. Niye Jamaika? Yani o da gemini. Biz Amerika'ya gittik. Yani Miami'den bir gemi turu götürdük. O da Royal Caribbean'ıydı. Independence of the Sea gemi. Demeli onda bir turu var idi. Grand Cayman, Fransa dahil bir adadı bakmayarak ki orada yerleşir. Cozumel, Meksika'ya dahil bir ada. Gaiti, bir de Jamaika. 4 tane ada var idi. Turun içinde. Turun içinde. Yani gemi gedirdi, her gün bir adada kalırdı ve Jamaika'yı bu şekilde görebildik. Haralarını gezdiniz? Kingston'a gittiniz? Kingston'a gittiniz? Yok. Neleri gördünüz Jamaika'da? Neleri gördünüz? Neleri gezdiniz? Yani ben böyle diyeyim. Orada çıkanda ne cümle bakalım? İzah etmeye çalışın. Ha, tamam. Yok. Gemiden çıkarken adamlar yani yerli yaşayan adamlar sizi... Yerli sakinler karşılıyor. Karşılıyor ve size bir şey satmak çalışırlar. Siz istiyorsanız öz turlarınıza devam edersiniz. Öz turlarınızdan gidersiniz. Eynen bu şekil bizde Misir'de de olmuştu. Misir'de bize otele giden de Şarm el Şeyh'de bize dediler ki biz size yakınlaşıp şey bu turlar satmaya çalışacaklar. Ama siz aldanmayın. Biz de ilk defaydı götürdüğü yollardan tur. Sonra baktık ki hemen turlar başka yerde 20-30 dolar ucuzymuş. Yani böyle bir şeyler. Siz otelden götürdünüz yoksa yok, kenardan? Biz çıktık prosta gelmeye orada bize böyle satırdılar. Yamaka'da en meşhur yer Bob Marley'nin evidir. Gittiniz oraya. Gittiyor. Onu biraz danışın bize. Lazım. Yani ne dediğim yani tur şeklinde... Hansı taraftadır? Yani hansı şehirdedir? Hansı kasabadadır? Böyle değil. Birbaşa merkezdedir. Yani o kadar ada büyük değil. Yani onu bir saat içinde... Gezmeye olur, turlama yani olur. Yani maşınla birbaşa o kadar da büyük değil. Yani düz böyle bizi maşınla apardılar, gösterdiler ki bu Bob Marley'nin yani evidir, burada yaşamıştı. Yani bu şekilde. Ondan sonra bir büyük bir parka apardılar. Orada şalale var idi ve cungli kimi böyle bir yol. Yani biz orada yani çayın içiyle o şalalenin içiyle kalkmıştık, gezirdik. Yani küçük bir adasına gitmiştiler. Aydın. Eynen biz şeyde Maldiv'de Toddo adasında kaldık. Orada böyle küçük bir adaydı. O lokal adalar içinde en büyüğüydü aslında. Ben bir başka düşünüyorum, daha çok turistik maksatlı bir yer, tur olduğuna göre o turda da sizi turistik yerlere aparıblar. Çünkü Jamaika'nı biz kinolarda, filmlerde, belki de bilmirəm, kliplerde necə görür, daha çok təbiyyət, təbiyyəti, oradaki abhavanı görür. Yeni bir lokal insanlara toxunmayıblar. Lokal insanlar oradaydı. Ama sizin artınız daha çok turistik, şəlalə vs. Yani 2015'de yani biz orada yani bizim 10 saatimiz vaxt var idi. Səyahətlər ona göre. Məndən sonra başlayan daha çok yerlileri daha yaxından tanımalı. Biz bu, məndən öncə Türkiye'de Bodrum'da neçə dəfə olmuşdu. Biz ilk ili gedəndə, 2 il öncə də, ilk ili gedəndə soruşuram, bax, burada olmuşsan, yox, burada olmuşsan, yox. Bə sən Bodrumda harada olmuşsan? Haradakı bu klublar, restoranlar, Gündoğan idi, Gümbət, Mərkəz, falan bunlarda olmuşam. Deyir, amma bu cür gözəl yerləri qalıb, saxlı kəndi göstərdim ona, gizli kəndi, bura necə gözəl imiş, deyirəm, hə. Tilos'u gösterdim ona, kral mezarlıkları falan. Daha çok bilinmeyen yerleri. Sonra Yunanistan'da Kos Adası'na gitti, orada da maşın götürdük. Dağlara doğru, bize merkezi gezdi, yine merkezi görmüştüm şekil kimi ama dağların falan görmemişti. Merkezi gezdi, gitti dağlarına doğru maşından. Bazı yerleri vardı, orada maşın geçmirdi ümumiyyətlə. Biz düştük, ben düşürdüm maşının altına, daş koyurdum batmasın. Çıxırdı, lap tepeye gitti. Biz 2 saata yakın yol gitti, hansı ki orada ümumiyyətlə maşın yolu yok idi. Biz prosto rentakardan gitmişti, sonra halallıq aldıq rentakar maşınından. Gitti, orada lap yuxarı, rüzsuzdu. Buradan yanırıq isti ya. Getdiyi bir kilsə tapdıq. Atılmış bir kilsə idi də. Köhnə yəni belə bir kilsə idi.
orada qapı açar üstündə idi də. Biraz qorxduq əslində orada, çünki İsa peyğəmbərin heykəli falan belə bir şeylər var idi. Sonra ola kalakoyçuqla zıngrovlu falan var idi. İçəri girdi, qapı açar üstündə idi. Sənim onlarda kilisə falan bağlamırlar da. Yəqin ki belə düşündü. Açdıq, içəridə gördü burada nəsə çam çam belə şeylər, biraz hürkmüşdü, qorxmuşdu. Sonra susduqdan yanırdı. 2 dənə butulkada su yanmışdı. Elə bil ki biz için qoymuşlar, açılmamış qapağı. Sevindi, butulkanı götürdü, sonra üzr istədi. Üzr istəyirsiniz. 2 manat Azərbaycan manatı ilə pul qoyduq kilsədə. Yunanıstanda dağın başında kilsədə. Allah üçün 2 manat Azərbaycan manatı ilə pul qoyduq, butulkaları götürdük, çıxdıq. Bunların hamısını ancaq Instagramda paylaşırsınız. Mən bunlardan çox keçə bir blog olar mı? YouTube-da paylaşırıq. Prosta həmin bax, orada. Evet, ən yəni pis vaxtı o idi ki, Yunanıstanda həmin yerə gedəndə telefonumuzun ikisi də sönmüşdü. İkisi də. Yəni daha hara getdiyimizi bilmirdik, necə qayıdacağıq. Maraqlı yerlərdə həmişə belə olur. Niyəsə Avropada ilk günüm yenə rəisim deyir ki, yaxşı olacaq, yiyəcək, içəcək, gəzəcək falan. İlk gün Avropada elə Yunanıstanda restorana dedi, gəl gedək axşam, amma qəşəng geyində. Bu dəfə yəni sportdan biraz uzaqlaşdı. Dedim, yaxşı, mən də yəni klassik geyimlə ümumiyyətlə aram yoxdur. Makyajla vapşı aram yoxdur da. Mən də giyindim falan, amma özümü narahat hiss edirəm. Getmişik restorana, oturmuşuq, cəmadı insanlar, qəşəng restoran, yemək zad bizim otelə yaxın idi. Yemək zad zakaz edirik, rəsm edirəm, bir dənə onlar otelə gedirəm, deyir, niyə edirəm, bir dəqiqə gedirəm. Getdim, makyajı sildim, şeyləri giydim, gəldim, oturdum, yafsanda belə baxır ki, boyaqçı qız kim idi, bu kimdi. Daha rahat hiss elədi. O da çəkinmə, bu da fotoşun Avropada ilk günü, baxın buna. Deməli, biz reklam fasiləsində sizinlə söhbət edəndə Floridadan bizə danışdınız bir xeyli, yəni xeyli deyəndə başınıza gələn hadisə. Dediniz əslində danışılmalı söhbətlər elə Floridada baş verib. Gəlin elə ora keçid alaq onda. Görək nə var, nə yox Florida tərəflərdə. Deməli, bu həmin o gəmi turu, Karibiyan gəmi turu çıxmadan öncə Floridada, yəni Miami-də qaldıq. South Beach, yəni orada belə bir olan bir yer var. Oradan mən dostuma demişəm ki, mənə bir outlet məstəpolojeniyası at, mən gedəcəm paltar alış-verişəm. Mənə göndərdi, məndə kiralıq bir maşın vardı, o ilə getdim, 60 km yolu getdim, gələrəm, görəm ki, ətrafında bir dənə taxtalardır, böyük-böyük taxtalar. Taxta outletini göndərsin. Taxta outletini mənə göndərdi. Mən çıxdım, sigaret çəkdim. Fikirləşdim, yəni yeni bir dənə məstəpolojeniyə telefonda qurdum ki, ora gedim, yəni doğruca outletə. Belə oldu ki, bu majnika qoydum damın üstünə. Sonra oturdum, maşını xortladım, çıxdım, getdim. Maşının üstünə? Maşının üstünə, damın üstünə. Deməli, lazım olan yerə çatanda gördüm ki, düzgün yerə gəlib çıxmışam, amma bu majnikim yox. Ağlıma gəldi ki, onu orada qoydum. Təzdən 60 km yol qayıtdım və çalışdım ki, mənim o majniki mən orada yolda tapım. Bu majniki yolda tapım. Tapdım, yəni düz yolun ortasındaydı, suyun içində yük maşınlar, həmin o taxta yük maşınlar, yəni onun üstündən keçərkən, yəni bütün kartları qırıq-qırıq, amma 150 dollar içində qaldı. Yəni onu götürdüm, sevindim, tamam, qayıtdım, alış-veriş elədim, gələndə görəm ki, 120 dollar cərmə gəlib. Deməli, 150 dolların dalınca gedərkən 120 dollar cərmə gəlir. Yəni 30 dollar qabaq. 30 dollar yenə qabaqam. Bu cərmə necə gəlir? Mən deyim. Deməli, Florida belə bir pullu yollar var. Sun Pass adlandırılır. Deməli, o necə işləyir? Maşının üstündə, ön güzgün altında sticker olmalıdır. O yola girərkən kamera o stickeri görür və başlayır, yəni həm girdiyin və giriş-çıxışı qeyd edir, neçə kilometr gedmişsiniz, ona uyğun bir məbləğ gəlir, kiralıq şirkətinə gəlir, onlar sizdən sonra götürürlər. Amma həmin o kiralıq şirkət o Sampas-dan işlənmişdi, yəni əməkdaşlıq etməmişdilər, stiker yox idi və mənə birbaşa cərimə gəldi. Sizə birbaşa idi. Bu yoldan 60 km ora, bura gedib gəlir. 120 dollar birbaşa cərimə gəldi, kartdan çıxırdılar. Sizin ümumiyyətlə səyahətlərdə başınıza çox fərqli hadisələr gəldi, bilərəmsə. Bunların biri də, bayaq fasilədə danışırdınız, təyyarədə qalmağınız 5 saata qədər. Bəli, deməli, bu Şarm el-Şeyxə getmişdi 2003-cü ildə. Orada bir terror akt oldu. Deməli, 3 dənə oteli partlayıblar. Yəni, partladıblar. Böyük maşınlarla giriblər otellərə, onlar da partladıblar. Bu
Şarmaxın düz mərkəzində olan bir hadisə idi. Mən də orada gəzirdim. Başqa oteldə qalırdım. Başqa oteldə, biz başqa oteldə qalırdıq. Bizim sadəcə, yəni nə oldu? Bu pəncərələr sındı. Partlayışın zərbənin gücündən sizin qaldığınız otelin pəncərələri sadəcə sındı. Bəli, bəli, bəli. Mən deməli o səsi eşitdim. Yanımda balaca bacım var idi. Deyir ki, salutdur. Deyim, salut deyil, partlayışdır. Çünki, yəni... Bu keçək. Tamam. Qayıtdıq növbəti gün mən orada gəzərkən məni polis əməkdaşlar saxlayıblar və göndəriblər. Mən tutublar məni. Soruşurlar, yəni sənin pasportun, yəni harada qalırsın. Mən dedim, yəni buraxdılar. Otelə zəng vurdular, sonra yarım saat məni saxladılar, buraxdılar. Terrorçi kimi. Terrorçi kimi, bəli. Biraz sakalım vardı, biraz şalvar biraz qısaydı. Ona görə. Kriteriyalarını söylədilər. Bəli, bəli, mən tutublar. Biz deməli Misirdən çıxırıq. Getdi havalimanına, oturuq samolyota. Samolyot da TU. Yəni, Rusiyanın bir samolyotu idi. TU adlandırıb. O samolyot, demək, diyananda uçmursa, onun kondisioner kliması işləmir. Havada da 54 dərəcə isti. Deməli, həmin o təyyarənin... O vaxtı təyyarə dayananda o sistem var. İndi dayananda belə işlətmək olur onların soyutma sistemlərini. Məyyən təyyarələrdir. İndi o təyyarədə, yəni TU adlandıran şəhərdə. TU 57, yəni bilmirəm. Deməli, o təyyarə havaya qalxa bilmirdi. Çünki onun hər iki dənə turbina qızıb. Və o həmin iki dənə turbinanı soyutmaq gərək olurdu. 5 saat biz qaldıq orada. Trapı açmadılar. Yəni, şey, havalimanın icazası yoxdur. 5 saat qaldıq orada klimasız. Bizə, deməli, orada əməkdaşlar, yəni bu təyyarədə olan əməkdaşlar bizə buz gətirirdilər. Yəni, bəzi adamlar özünü itirmişdilər, uzanmışdılar. Bəzilər soyunmuşdular buzun içində beləncə. Bu şəkildə 5 saat qaldıq. Sərinlənirdilər. 5 saat? 5 saat. 5 saatdan sonra 2 böyük araba gəldi, soyucu gəldi, soyutdular turbinaları və biz nəhayət havaya qalxa bildik. Misir səfəri. Mən ondan sonra qorxardım o təyərə. Misirə getməyə ümumiyyətlə qorxardım. Təbii ki. Mən Amerikanı görmədiyimə görə hələ ki Maldivdə qalıram. Mən yəni Todd adasını çox sevmişdim. Ümumiyyətlə Asiya tərəfi çox sevirəm. İnşallah qismət olsun bu qışa planlayırıq Asiya turu eləmək. Hələ ki, yəni Maldivdə qalmışam. Yəni sevdiyim dəniz, ağaclar, biraz belə cüngülüyə yaxın atmosfer. Atmosfer. Hələ ki, orada qalmışam. Bir də İspanyanın Palma de Mallorca adasını çox sevdim. Yəni, oranı çox sevdim. Ən böyük arzumda nə vaxtsa Kitaya getməkdir. Yəni, oranın təbiətini çox-çox sevirəm. İnşallah qismət olsun, orada getmək istəyirik. Aha, siz daha çox təbiəti sevirsiniz. Təbiəti sevirəm. Amma pasiv istirahət də sevmirsiniz. Ona görə Maldiv deyəndə biraz qəribə gəldi ki, orada başqa aktivlə... Biz orada pasiv istirahət eləmirdik. Deyin bizə. Hər gün deməli şeylər götürürdü. Bir gün getdik akulalarla üzdük, bir gün getdik başqa balıqları gördük, biz orada gəzirdik. Yəni, adanı kəşf eləməyə çalışırdıq. Sonra başqa bir ada var idi, Rosto adası. Ora getdik, oranı gördük. Yəni, bir yerdə oturmurduq. Plajda biz orada ümumiyyətlə gün ərzində bir saat uzanırdıq ya uzanmırdıq. Ancaq gəzirdik, orasına baxırdıq, burasına baxırdıq. Yəni, Todu da çox balaca ada deyil əslində də. 2 kilometr, 1 kilometrə məsələn. Və lokal adaların ən böyüyü sayılır. Aha, ona görə oranı biraz belə çox gəzdik. Bir həftə, yəni yetdi biz oranı gəzməyə. Bir həftə. Mən maraqlıdır ki, bax, bu keçirdiyiniz aktivitələrdən, gördüklərinizdən ən çox nəyi məsləhət görərdiniz ki, mütləq etmək lazımdır Maldivdə? Ən sevdiyiniz yer olduğuna görə əslində buranı... Ən sevdiyim yönün Maldivdə, yəni karallara baxmaq. Bir mənalı olaraq dənizdir də, yəni okyan, yəni belə deyək. Təşəkkür edirik sizə. Dəvətimizi qəbul elədiyinizə görə minnətdarıq. Çox sağ olun. Təşəkkür edirik, dəvət etdiyiniz. Çox sağ olun. Qeyd edək ki, studiyamızın bu dəfə qonaqları Fatimə Məlikova və Rasim Məlikova idi. Siz bizim söhbətimizin video yazısına 1-2 saatdan sonra YouTube-da AutoFM-in rəsmi kanalında baxa bilərsiniz. Bu arada Spotify-da, Apple Podcast-da, Google Podcast-da, Deezer-da falan bizim bütün platformalarda səsimizi eşitmək mümkündür.
Və salam, bir daha Rasim və Fatimə Məlikovlara təşəkkürümüzü bildirərək proqramımızın bugün olan buraxılışını yekunlaşdırırıq. Baş sponsor ABB-dir, hansı ki tam rəqəmsal, tam real. ABB-nin ilk tam funksional rəqəmsal kartı tam DigiCard artıq sizinlə. 10% edək faydalı cashback, kart qalığına illi 7% gəlir, 2 qat ədəvə geri al, nağdlaşdırma və köçürmə tam pulsuz. Tam DigiCard-ı ABB Mobile tətbiq üzərindən pulsuz sifariş eləyin, anında aktivləşsin və qazanmağa başlayın. Sponsorumuz Hyundai Azərbaycandır. Premium görünüşü ilə diqqətləri üzərinə cəlb edən Hyundai Palisade artıq Hyundai salonlarında. Geniş salonu, konforlu oturacaqları, zəngin spesifik xüsusiyyətləri olan mükəmməl ailə avtomobili Hyundai Palisade eyni zamanda qabaqcıl təhlükəsizlik sistemləri ilə də təchiz olunmuşdu. İdarə etmənin həzini və güvənirliyini Hyundai Palisade ilə yenidən kəşf edin. Ətraflı məlumat www.hyundai.az, telefon 989. Kontakton proqramın sponsorudur. Kontakt artıq Salyandadır. Yeni mağazanın açılışını özəl sentyabrın 30-undan 9-una dək nağd alışda 60% qədər endirimlər olacaq. Hissəli alışda isə ilkin ödənişsiz 18 aya dək faizsiz komissiyasız şərtlər sizi gözləyir. Ünvan Salyan, Xəlil Rızaoğlu Türk küçəsi 54 seçki dairəsinin yaxınlığı. Sponsorumuz Araz Supermarketlər şəbəkəsidir. Araz Agentlə qiymətlərə zərbə kampaniyası başlayır. Bu kampaniyaya da 800-ə yaxın çeşiddə məhsula 50% qədər endirimlər sizi gözləyir. 3 kiloqramlıq Ariel yucu tozu 44% endirimlə cəmi 9 manat 99 qəpiyə, 82%-lik 1 kiloqramlıq portakalı kərə yağı cəmi 11 manat 99 qəpiyə, Rot Front baton konfetin 1 kiloqramı cəmi 5 manat 99 qəpiyə. Siz harda, Araz orada. Kampaniya 11 oktyabrda keçərlidir. Sabah səhər saat 8-də AutoFM-də yenidən görüşərik. Hələlik.